bahsa tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxılışında sizləri xoş gördük. Amerikanın səsinin televiziya studiyasında mən Ana Fərəcova. Qırıcı döyüş təyyarələrinin pilotları bəzi maneuverlar zamanı huşunu və ya görmə qabiliyyətini itirir. Bu qısa vaxtda baş versə də belə hallar fəcizli fəsadlara bəis olur. İsrail şirkətlərindən biri bildirir ki, onların inkişaf etdirdiyi cihaz belə anlarda pilotların həyatını xilas edəcək. LBT System şirkətinin araşdırma və inkişaf etmək üzrə direktoru, sabiq pilot Yaron Kranz deyir ki, iki fərqli psixoloji hal pilotun huşunu itirməsinə səbəb ola bilər. Onlardan biri GILAC və ya G huşunu itirmə, digəri isə beyində oksigen çatışmazlığına səbəb olan hipoksiyadır. GILAC ani dönüşlər və sürət yığanda baş verir. Belə halda mərkəzdən qaçma qüvvəsi pilotun beyinində normal qan axınına yavaşıdır. Bu sürətdə təyyarə nəzarətin itməsi çox vaxt pilotun ölümü ilə nəticələnir. Hipoksiya və ya beyində oksigen çatışmazlığı çox yüksəklə hər insanda baş verə bilər. Buna görə də sərnişin təyyarələrində kabin təzyiqinin itirilməsi anı üçün oksigen maskaları var. Belə hadisələrin qarşısını almaq üçün hazırda olan cihazların ölçüsü böyükdür. Beləliklə Elbit Systems şirkəti və LifeBeam startap təşkilatı Kanariya adlanan sistem inkişaf ediblər. Sistem pilotun dəbilqəsinə yerləşdirilmiş kiçik sensorlardan istifadə edir. Pilotun həmin sensorları aktivləşdirmək üçün nə sə etməyə ehtiyac yoxdur. Bu kiçik və müdrik sensorlar lazımi fizioloji məlumat toplayıb həmin informasiyanı çatdırma qabiliyyətindədirlər. Nə zaman ki təhlükə yaxınlaşır, dəbilqənin ekranında sistem xəbərdarlıq siqnalı yanır və sönür. Əgər sensorlar pilotun huşunu itirdiyini anlayırsa, o təyyarənin kompüterinə siqnal göndərərək avtopilotu aktivləşdirir. Hazırda ELBIT sistem şirkəti təkmilləşdirilmiş USF-35 döyüş təyyarəsi və digər qərb istehsalı təyyarələri üçün Kanada sistemini inkişaf etdirir. 19-cu əsrdən bəri ixtiraçıların arzularından biri iflic olan insanların yerimək, əşyaları qaldırmaq və daşımağı kömək edəcək enerjilə işləyən paltar ixtira etmək olub. Lakin onu daha təkmilləşdirilmiş materialların, mühərriklərin və enerji qaynaqlarına bir araya gətirib praktiki istifadəyə gətirə bilməsi üçün hələlik gözləməli olacaqlar. Bir düyməyə basmaqla onurda sütünə zədəsi almış bu gənc oğlan yenidən gəzə bilməyə başlayıb. O, buna görə gəzməyə yardım edən ekoskeleton robotuna minnətdardır. 20 kq ağırlığındakı alüminium və karbon fibər cihazın, batareya ilə 3 saata qədər işləyən 4 mühərriki var. Tayvanda yerləşən sənaye texnologiya araşdırma institutundan ixtiraçı Wu Chenghuadiyə ki, cihaz onun ki xəstə üzərində müvəffəqiyyətlə sınaqdan keçirilib.

Bu onların sağlamlığı baxımından müsbət göstəricidir. Fu diye ki onun robota 2018-ci ildə artıq satışda olacaq. Bu arada Tokyo'nun Haneda Hava Limanının bagaj daşıma işçiləri yaxın günlərdə buna oxşar cihazı sınaqdan keçirməyə başlayacaqlar. Cyberdyne şirkətinin icraçı direktoru Yoshiyuki Sankai deyir ki Hava adlanan eksoskeleton cihazı hər hansı bir şəxs geyindikdən sonra əyilərək ağır əşyanı qaldırmaq istəyəndə cihaz hərəkəti hiss edəcək. Bu robot kostyumu insanların sinir sistemindən gələn siqnalları qəbul edir və bel hərəkətinə dəstək verir. Cihaz avtomatik dəstəyin səviyyəsini tənzimləyir və insanın belinə düşən ağırlığı azaldır. Yükü çox yüngül və kompaktdır. Batareya ilə işləyən cihazın ağırlığı 3 kq-dır və 3 saat işləyə bilər. Gələcək 6 ay ərzində Haneda hava limanı raportu 3 exoskeleton və bir neçə kiçik təmizləmə və baqaj daşıma robotunu sınaqdan keçirəcək. Dünyaya baxış proqramının həftə sonu buraxılışında bu qədər. Mən Anar Fəraləcəv Amerika qonseyinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşədək.